Sentyabrın 1-i Azərbaycanda növbədən kənar parlament seçkilərinə səs vermə keçiriləcək. 125 dairədə 991 namizəd deputat mandatı uğrunda mübarizə aparacaq. Avqustun 9-undan təşviqat prosesi başlayıb. Seçki üzrə mütəxəssis Məmməd Məmmədzadə deyir ki, seçki prosesi ötən illərə nisbətən çox sönük keçir. Əgər biz müqayisə aparsaq 2020-ci il parlament seçkilərinə, təxminən 2020-ci il parlament seçkilərində 1500-1600 arasında bir namizədlər var idi, seçki yarışında iştirak edəcək. Bu illər təxminən 1000-dən bir qədər çoxdur. Maraq azdır, olduqca sönük keçir. İndiki müşahidələrimiz onu göstərir ki, yəni parlament seçkiləri digər seçkilərdən fərqli olaraq milli səviyyədə keçən seçkilərdir. 125 dairənin bütün dairələr üzrə, yəni Naxçıvandan tutmuş, daxili bütün bölgələrdə, cənub bölgəsi, şimal və s. bütün bölgələr əhatə etməli idi. Amma təəssüflər olsun ki, biz yalnız müəyyən seçki dairələrində kiçik səviyyədə bir hansısa kampaniyaları müşahidə edirik. Mütəxəssis seçkiyə marağın az olmasını bir neçə səbəblə əlaqələndirir. Xalq Cəbhəsi Partiyasının seçkini boykot etməsi, müxalif partiyalardan namizədlərin az olması da səbəblər arasındadır. Bilirsiniz, ölkədə sərbəst toplaşma azadlığı, ifadə azadlığı, birləşmək azadlığı ilə bağlı ciddi ildən ilə pisləşən məhdudiyyətlər və qanunvericilikdə olan dəyişikliklər təsir edib. Bu, özünü artıq siyasi arenada da özünü göstərir. Digər siyasi partiyalar, xüsusilə müxalif siyasi partiyalar 30 dairədə təxminən yəni bir alternativ namizədləri biz görürük. Bu da onu göstərir ki, birinci ölkədə milli səviyyədə rəqabətli seçkilərimiz müşahidə etməyəcəyi, ən azı seçki günü, seçki öncəsi proses bunu göstərir. Namizədliyi qeyd alınanlar arasında texniki namizədlər çoxluq təşkil edir. Məmməd Məmmədzadə bildirir ki, bu hökumətin uzun illərdir istifadə etdiyi taktikadır. Məcbur müəllimlər, bəzən həkimlər, bəzən hansısa bir qrup işçilər, biz o texniki namizədlərin sayını görürük. Bu texniki namizədlərin onsuz da seçkiyə, yəni say baxımından bir verdiyi töhfə olmur. Yəni onları siz aktiv şəkildə flyerlərini görməzsiniz, paylanılır seçicilərə, hansısa kampaniyalarını görməzsiniz. Bunlar süni şəkildə, yəni seçki abı havası, bunların məqsədləri sadəcə beynəlxalq təşkilatlara xüsusilə göstərməkdir ki, ölkədə süni bir seçki abı havası və yaxud rəqabətliliyin olmasını göstərməkdir. Digər ölkələrdə mən belə təcrübənin şahid olmamışam açığı. Bəs deputatlığa namizədlər kimlər olmalıdır? Hüquq müdafiəçisi Samir Kazımlı deyir ki, siyasətlə əlaqəsi olmayan insanların deputat olması arzu olunan deyil. Azərbaycan qanunvericiliyinə görə seçkidə iştirak hüququ etmiş hər bir şəxs parlament seçkilərində iştirak edə bilər və səsləri yığsa o deputat seçilə bilər. Bu məsələnin hüquqi tərəfidir. Amma məsələnin ictimai-siyasi tərəfindən baxanda isə sual yaranır ki, seçiləcək hər bir şəxs faydalı ola bilərmi? Bu suala cavab tapmaq üçün biz belə qənaətə gəlməliyik ki, daha çox parlamentdə dünya görüşü geniş olan insanların və öz sahələri üzrə peşəkar şəxslər, yəni ekspertlərin parlamentdə təmsil olunması və beynəlxalq təcrübəni bilən insanların parlamentdə təmsil olunması daha faydalıdır. Samir Kazımlı danışır ki, Azərbaycanda deputatlarla bağlı düşüncələr yanlışdır. O, deputatların siyasi proseslərdən daha çox sosial problemlərə yönəldiyini bildirir. Azərbaycan cəmiyyətində bəzən belə fikirlər formalaşır ki, deputat hansısa bir sosial problemləri həll etməlidir və yaxud da əhalinin hansısa bir belə deyək də, bölgələrdə, kətlərdə baş verən, tutaq ki, su ilə bağlı, elektriklə bağlı, işsizliklərlə bağlı bir problemləri həll etməlidir. Düzdür, deputatlar seçicilərinin problemlərini maraqlanmalıdır, dövlət orqanları qarşısına qaldırmalıdır məsələn. Amma deputatların əsas işi də həm də ölkənin qanunverici bazasını təkmilləşdirməklə bağlı olmalıdır və təkrar etdiyim ki, parlamentdə həm də bir siyasi rəqabət yaranmalıdır. Təəssüf ki, bizim hazırki durumda parlamentdə böyük bir siyasi rəqabət yoxdur. Demək olar ki, çox zəifdir və parlamentdə milli deputatların qanunverici təşəbbüsləri də çox zəifdir.
Hansı deputat daha çox populyar olacaq bizim cəmiyyətində? Seçicilərin o dediyim kimi sosial problemlərini həll edən deputat daha problem olur ki, hə, bu əhalinin qeydinə qalır, bu problemləri qaldırır, bu gedir icra hakimiyyəti ilə və yaxud da nazirlərin qarşısına qaldırır. Əhali təbii, bu da təbiidir, əhali bunu görür. Amma strateji olaraq ölkənin gələcəyi, ölkənin inkişafı üçün yəni elə bir qanunlar qəbul olunmalıdır ki, onlar ölkənin irəli aparsın. Amma bunlar yoxdur. Məsələ odur ki, bunlar yoxdur və ona görə də belə deyək də bu cəmiyyətin inkişafını əngəlləyir bu proseslər. Milli Məclis nümayəndələrinin media verdiyi açıqlamalarda COP29-a qədər parlamentin tam formalaşmasının zərur olduğu bildirilib. Elə buna görə də parlament seçkilərinin vaxtından tez keçirildiyi qeyd edilib.